Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Zeynəb Həsəni xəstəxanaya yerləşdirilib. Oxu az xəbər verir ki, ifaçıda xərçəng aşkarlanıb. Zeynəb Həsəni xəstəxanadan görüntüsünü sosial şəbəkə hesabında paylaşıb və paylaşımına Allah'ın izni ilə sən mənə yox, mən sənə qalib gələcəm şərhini əlavə edib. Qeyd edək ki, müğənninin anası da uzun illər xərçəng xəstəliyindən əziyyət çəkib. Sözü gedən paylaşımı təqdim edirik.